Respublikamızın her yerinde olduğu kimi Xaçmaz rayon mərkəzi xəstəxanasında da koronavirus infeksiyasına karşı peyvəndilənmə kampaniyasına başlanılıb. İlkin mərhələdə risk grupuna daxil olan tibb işçiləri peyvəndilənməyə cəlb olunub. Tibb müəssisəsində vətəndaşların COVID-19 infeksiyasına karşı peyvənd edilməsi xüsusi nəzarət altında təbibin müəyyən etdiyi qaydalara uyğun təşkil edilib. Mərkəzdə vaksinasiya prosesinə bir peyvənd, iki gözləmə, bir qeydiyyat və bir təcili yardım otağı ayrılıb. Virusa karşı peyvənd olunan tibb işçiləri vaksinasiyaya çox müsbət yanaşır. Onlar hesab edir ki, peyvəndləmə prosesinin başlaması səhiyyə işçilərinin işini asanlaşdıracaq. Mən də bu günləri peyvənd oldum. İndi hələlik bir saat keçib, herhalde gördüyünüz kimi bir dənə iğnə yeri incitir, qalan heç bir problem yoxdur. Və bu vaxta can da hardasa bir 200-dən yuxarı peyvənd eləmişik və heç kəs də nətərsə deyim, bir reaksiya ilə rastlaşmamış. Təcili tibbi yardım işçisi bu vaksin vurma aksiyasında iştirak edirik və biz də vurdurduq. Heç bir narazıçılıq yoxdur, sağ olsun dövlətimiz, var olsun dövlətimiz. İnşallah kim istəsə vurdura bilər, heç bir narazıçılıq yoxdur. Özünüz necə hissedirsiniz? Normal, yaxşıyıq, yaxşıdır hər şey. Xaçmaz rayon mərkəzi xəstəxanasının şöbə müdürü Röyə Rəhimovanın sözlərinə görə, vaksinasiyanın başladığı 3 gün ərzində artıq 200-dən çox tibb işçisi peyvənd olunub. Şöbə müdürü qeyd etdi ki, vaksin immuniteti gücləndirmək yolu ilə COVID-19 infeksiyasından qoruyur, virusun ötürülməsini məhdudlaşdırır və ölüm halının qarşısını alır. Biz də artıq ayın 20-si 665 doza vaksin qəbul etmişik və artıq ayın 20-sindən tibb işçiləri arasında immunlaşdırma, immun profilaktik olaraq peyvəndləməyə başlamışıq. 200-dən artıq tibb işçisinə peyvənd vurulmuşdur. Bizdə peyvənd deməli, iki yerdə təşkil olunub peyvəndləmə. Biri Xaçmaz rayon mərkəzi xəstəxanasının nəzdində, biri isə Xudat şəhər ailə sağlamlıq mərkəzində təşkil olunmuşdur. Heç bir, şükür Allaha, heç bir fəsadla rastlaşmamışıq. Narahatlığa əsas yoxdur. Yaxşı, sakit immunlaşmanı aparırıq. Qeyd edək ki, Nazirlər Kabinetinin 2021-ci il 16 yanvar tarixli sərəncamı ilə təsdiq edilən Azərbaycan Respublikasında COVID-19 xəstəliyi əleyhinə 2021-2022-ci illər üçün vaksinasiya strategiyasına uyğun olaraq tibb işçilərindən sonra xüsusi risk qrupuna daxil olan yaşı 65-dən yuxarı şəxslər və hüquq mühafizə orqanları tərəfindən əks epidemik tədbirlərə cəlb olunan heyət peyvədlənəcək.